Azərbaycan cənub bölgəsində yalnız Astara rayonunun 3 kəndində çəltik əkilir. Çatıram 5 yuyu buyur. Onlardan biri də Artupa kəndidir. Əkinlə məşğul olanlar işlərinin çətin başı gəldiyini deyirlər. Onlar deyir ki, bir əsr bundan əvvəl çəltik əkini necə keçirilirdisə, elə o qayda ilə keçirilir. Heç nə dəyişməyib. Lazım olan texnikadan onlarda yoxdur. 90-cı ildən bicar əkirəm. Sonradan nədənsə kəsdilər, mənə hektarə kimi yer verdilər. İndiyə kimi texnikamız yoxdur onu əkməyə. Və ki, ümumiyyətlə baxmırlar, bizə texnika vermirlər. Bu, respublika səviyyəli halından işdi, qalıb texnikamız yoxdur. Texnikamız olsa, mənim şəxsən 10 hektar bicar əkərəm. Dizə kimi palçığın içində olan qadınlar da əkinlə məşğuldurlar. Çəltik işçiliyini sulu torpağa köçürdürlər. Çəltiyin bir özəlliyi də onun sulu əraziyə yetişməsidir. Qadınlardan heç kim danışmaq istəmir. Başqa bir fermer Mehman Quliyev də texnika qıtlığından danışır. Ancaq o deyir ki, çəltikçilik gəlirli sahə olsa da perspektivli deyil. İnsanlar öz məhsullarını asanlıqla sata bilirlər. Yaxşı qiymətə də gedir. Bu dəqiqə 1 kiloqram haşimi düyünün qiyməti 2 manat 50 qəpikdə bazarda heç qalmır. Müştərilər çoxdur, amma məhsulumuz azdır. Hələ məyindən istifadə olunsa, demək olar ki, bu sahə get-gedə aradan qalxacaq. Astara rayonunun çox kəndlərində çəltikçiliklə məşğul olmaq üçün imkanlar var. Alma, texnika olmadığına görə bu çəltikçilikdən istifadə olunmur. Biz toxumçuluqda da çox çətinliklər çəkirik. Çünki toxumçuluqla bağlı bizdə heç bir dövlət tərəfindən dəstək yoxdur. Biz toxumu əsasən İran İslam Respublikasından gətiririk. Gətirməkdə də biz kömürlükdə bunu keçirdə bilmirik. Bu yaxınlarda Astara rayon icra hakimiyyətində çəltikçiliklə məşğul olan fermerlərlə görüş keçirilib. Bu görüşdə də fermerlər problemlərdən, çətinliklərdən söz açıblar. Rəsmilər çəltik əkən fermerlərə problemlərin həll olunacağına dair söz versələr də, problemlər hələ həll olunmamış qalır. O, təqiqin də səni başlayır.